dinləyicilərim, bugün yenə də sizinlə belə canlı video çəkmək istədim. Çoxdandır məni görmürsünüz, dedim bəlkə darıxmışsınız. Və videona keçməmişdən öncə belə bir məlumat çatdırım ki sizə. Çoxdandır üstündə işlədiyim PDF formatda kitabım artıq hazırdır. Kitab deməyə konspektlərimin toplusu hazırdır. Qeyd edelim ki, kitabın çapı olmayacaq. Çünki zənnimcə yetərincə kitab var təlim strategiyalar və metodika adı altında. Və buna görə də çapa ehtiyac yoxdur. Amma konspekti əldə etmək istəyənlər mənim özümlə əlaqə saxlasınlar. Qiyməti sadəcə minimumdur, 5 AZN qoymuşam. Bu da təbii ki, mənim əməyimə hörmət müqabilindədir. Bir də buradan səslənirəm ki, kitabı əldə edənlər, xahiş edirəm, məndən cazəsiz heç kimlə paylaşmayın. Və bugün haqqında danışacağım mövzu nədir? Müəllim stilimizi də alandan sonra artıq izaha keçə bilərik. Məni diqqətlə dinləyin. Deməli, bugün haqqında danışacağım. Keçən dəfə videolarımın altına yazmışdınız ki, idrak taksonomiyasının səviyyələrini ayırt etməkdə çətinlik çəkirsiniz testlərdə. Bunları necə bir-birindən fərqləndirə bilərsiniz? Bu barədə danışacağıq. İlk əvvəl bunu qeyd edeyim ki, taksonomiya izahımı dinləməyənlər səhifəmə daxil olub, aşağılarda həmin video izahımı dinləyə bilərsiniz. Bunu qeyd edeyim ki, taksonomiya imtihan mövzusunun olmazsa olmazıdır. Yəni, hər il düşür, qeyd şərtsiz. Və taksonomiya deyəndə ağlımıza nə gəlirdi? Ardıcıl, sadədən mürəkkəbə və zəncirvari bir quruluş. İlk əvvəl bunu da qeyd edeyim ki, burada mövzu qiymətləndirilir. Əgər testdə görsəz ki, mövzuya görə şagird qiymətləndirilir, bu yanlışdır. Bəs bunların səviyyələri nədir? Xüsusilə onu vurğulayaq ki, taksonomiyalar çox olsa da idrak taksonomiyası. İdrak taksonomiyasının əsasını bildiyiniz kimi Bloom qoymuşdu və ondan sonra yaranan bütün taksonomiyalar həmin Bloom'un taksonomiyasını əsas götürərək yaradıblar. Və idrak taksonomiyasını Bloom 6 səviyyədə müəyyənləşdirmişdi. Bu səviyyələrimiz hansılar idi? Bilik, anlama, tətbiq, təhlil, sintez və dəyərləndirmə və ya qiymətləndirmə. Yəni biz nə edirik? Birinci öyrənirik, sonra o öyrəndiyimizi başa düşürük. Daha sonra ondan istifadə edirik və yoxluyuruq. Sonra hissələrinə ayırıb təhlil edirik və daha sonra isə nə edirik? Yeni nəsə yaradı və beləliklə də qiymətləndiririk. Bunları necə fərqləndi? Testi necə tapaq? İlk əvvəl mən hər zaman deyirəm ki, taksonomiya birbaşa sıx əlaqədardır təfəkkürlə. Məsələn, bilik bərabərdir hafizəyə əsaslanır. Yəni, bilikdə siz ancaq danışa bilərsiniz, yaddaşda. Deməli, bilik deyəndə gözümüzün qarşısına nə gəlməlidir? Mən öyrəndim, sonra o öyrəndiyimi yadımda saxlamışam ki, indi baxan kimi onları tanıyıram və ya adını deyə bilirəm. Məsələn, mən meyvənin dadını bilirəm və bugün müəllim mənə meyvənin şəklini göstərir. Məsələn, almanı göstərəndə mən avtomatik deyəcəm ki, almanın dadı necə olur? Çünki bu mənim biliyimə əsaslanır. Bu mənim yaddaşımda həkk olunub və bilikdə mən onları yadıma salıb asanlıqla deyə bilirəm. Və ya hər hansısa bir Koroğlu operattasını dinləmişəm tutaq ki və mən bilirəm ki bu Üzeyir Hacıbəyovundur. Daha sonra mən həmin operattanı dinləyəndə avtomatik deyəcəm ki, bu Üzeyir Hacıbəyovundur. Niyə? Çünki mən bunu belə öyrənmişəm və yadımda saxlamışam. Deməli, bilik səviyyəmiz o zaman olur ki, məlumat yadıma düşür, xatırlayıram hafizəmə əsaslanaraq və onu tanıyıram, adını bilirəm. Daha sonra, məsələn, mən bir şeyin tərifini verirəm. Tutaq ki, mən ismin qaydasını keçmişəm və mənə sual verilir ki, isim nədir? Mən də deyirəm ki, isim əşyanın adını bildirir. Təbii ki, bu zaman mən nədən istifadə edirəm? Biliyimdən istifadə edirəm. Çünki mən qaydanı öyrənmişəm. Bu, mənim yaddaşımda həkk olunub və bu günlərə məndən gəlib soruşursunuz ki, isim nədir? Mən ona asanlıqla cavab verirəm. Deməli, bu mənim bilik səviyyəmdir. Bilik səviyyəm bərabərdir deklarativ biliyə. Yəni, öyrənmişəm, öyrəndiyimi yada salıb sizə olduğu kimi deyirəm. Daha sonra və mütləq şəkildə yadda saxlayırıq ki, hafizəyə əsaslanır. Bəs yaxşı, biləndən sonra nə edirəm? Hansı səviyyəm gəlir? Təbii ki, anlamaz. Anlamada artıq mən həmin o bildiyimi başa düşmüşəm, yəni başa düşürəm. Məsələn, deyək ki, şagird Hacıqara əsərini ümumiləşdirib danışır və ya öz sözləri ilə danışır. Bu, hansı halda ola bilər? Təbii ki, mən bu Hacıqaranı başa düşmüşəmsə, mən onu danışa biləcəm. Və ya mətni
bir dildən başqa dilə tərcümə edir. Deməli, mən məsələn o mətni ingilis dilində başa düşmüşəm ki, indi onu Azərbaycan dilinə tərcümə edə bilirəm. Deməli, anlamada nədir? Sənin məntiqinlə bağlı olan məsələdir. Ona görə məntiqi təfəkkürünüz əsaslanır. Və məntiqi təfəkkürün bütün feilləri sizi düşündürəcək. Çünki məntiqi təfəkkür 3 səviyyəmizə əsas 3 səviyyəmiz məntiqi təfəkkürə əsaslanır, amma anlamada daha çox nədir? Materialı qavramaq, onu izah edə bilmək, onu ümumiləşdirmək, bir şeyi qısa konkret mənə danışmaq. Yəni bir şeyi nə zaman danışa bilərsən mənə? Əgər onu anlamısansa mənə ötürə biləcəksən, düzdürmü? Deməli bu anlama səviyyəmizdir. Oldu. Anlama səviyyəsində əsas məsələmiz nədir? Materialı başa düşmək, onu anlamaq, mənasını dərk etmək və onu ümumiləşdirib danışa bilmək, daha sonra bir dildən başqa dilə tərcümə etmək, yəni bu kimi sözlərimiz aiddir bizim anlama səviyyəmizə. Anlayandan sonra nə edirik? Anlayandan sonra biz onu tətbiq edirik. Tətbiq bərabərdir istifadə etmək. Yəni mən həmin öyrəndiyimdən və başa düşdüyümdən istifadə edirəm. Tətbiq edirəm onu nəyinsə üstünə. Onu da qeyd edelim ki, tətbiq səviyyəmizdə bizim məntiqi təfəkkürə əsaslanır və məntiqi təfəkkürün xüsusilə məsələn riyazi şeyləri nümunə göstərdim sizə. Hesablayıramsa, tənliyi həll edirəmsə, daha sonra bir şey təsnif edirəmsə, bu zaman nədir? Mənim tətbiq səviyyəmdir. Çünki öyrənmişəm ki, məsələn, bir dəyişənli tənliklər necə həll olunur? Düzmü? Bunu öyrəndim bilikdə. Sonra anladım ki, aha, bir dəyişənli tənliklərin həll olunmasını mən bunlardan istifadə etməliyəm. Artıq tətbiq səviyyəsində mənim qarşıma bir dəyişənli tənlik qoyulur və mən onu həll edirəm. Yəni, cümlələrdə harda görürüz ki, nədənsə istifadə etmək, hər hansısa bir həll məsələsi varsa, bu zaman olacaq nə? Təbii ki, tətbiq mərhələmiz. İstifadə etdik, bitdi və bizim ondan sonra gəlir təhlil səviyyəmiz. Təhlil səviyyəmizdə biz demişdik ki, yadımızda saxlamalı olduğumuz bir məqamımız var ki, bu da parçalamaq. Yəni, təhlildə siz artıq əsəbləşirsiniz və hər şeyi parçalayırsınız, hissələrinə ayırırsınız. Məsələn, təhlil səviyyəsinə uyğun ən çox salırlar, Venn diaqramında oxşar və fərqli cəhətlərini göstərir. Bu təhlil səviyyəmizdir. Niyə görə? Çünki Venn diaqramı bilirsiniz ki, bilmirsinizsə də mənim aşağıda təlim üsulları videomu izləyə bilərsiniz. Kəsişən iki dairədən ibarətdir və biz bu dairəni nəyiniriyə? Oxşarlıqları, fərqləri ayırırıq. Bu da bizim vaxtımızı alır. Deməli ki, təhlil aparıq. Təhlilin başqa adı nədir? Analiz. Buna görə də siz elə bilin ki, getmişsiniz Allah eləməmiş xəstəxanaya və analiz verirsiniz. Bu zamanda neyin illər? Tutaq ki, qan analizi vermişsiniz. Sizə göndərirlər qanınızı laboratoriyaya, hissələrə ayrılırlar və bu da olur sizin təhliliniz. Deməli, fərqləndirmək, hissələrə ayırmaq, müqayisə etmək, yəni bunlar nədir? Təhlildir. Çünki mən bunları təhlil etmək üçün neyin eləməliyəm? Hissələrə ayırmalıyım. Tutaq ki, iki dənə mənimlə tutaq ki, əlini, vəlini kimisə müqayisə edirik. Bu zaman nə edirsiniz? Məndə olan xüsusiyyətləri çıxardırsınız, əlidə olan xüsusiyyətləri çıxardırsınız. Və ondan sonra deyirsiniz ki, a, tutaq ki, Nərmində bunlar yaxşıdır, əlidə bu xüsusiyyətlər yaxşıdır. Amma Nərminin çox əsəbi olmağı var. Məsələn, o olmasa daha yaxşı olardı. Deməli, nə edirsiniz? Müqayisə edirsiniz, təhlil aparırsınız. Bu da oldu bizim təhlil səviyyəmiz. Təhlil səviyyəmizlə bərabər məntiqi təfəkkürə əsaslanır. Keçək növbəti səviyyəmizə. Növbəti səviyyəmiz artıq sintez səviyyəsidir və ya başqa adlan yaratma. Bəli, keçdik artıq yaratma və ya sintez səviyyəmizə. Sintez səviyyəmiz bərabərdir yaradıcı təfəkkür. Yəni, yaradıcı təfəkkür əsaslanır və sintez səviyyəmiz əslində bir qədər asandır. Təqdimat hazırlamaq, layihə hazırlamaq. Yəni, sintez səviyyəsi elədir ki, orada yeni nəsə olmalıdır. Yeni bir məhsul çıxmalıdır ortaya və qeyd edirik ki, yenə də yaradıcı təfəkkürümüzə əsaslanır və nəhayət dəyərləndirmə səviyyəmiz gəlir. Dəyərləndirmə səviyyəmiz də başqa adı qiymətləndirmədir və bu da əsaslanır tənqidi təfəkkürə. Və tənqidi təfəkkürümüzdə biz nə demişdik? Demişdik ki, biz məsələlərə münasibət bildiririk və dəyərləndirmədə də biz münasibət bildiririk, qiymətləndiririk.
Məsələn, öz mövqeyimi bildirirəm, müsbət və mənfi tərəflərini qeyd edirəm. Yəni, bir ədəbiyyatçısız və hər hamını gözdən keçirdim. Yəni, dəyərləndirmə səviyyəsində siz artıq, belə deyək, müstəqil öz düşüncələrinizi çatdırırsınız. Yenə də qeyd edirəm, taksonomiyada mövzu qiymətləndirilir. Mövzuya görə şagird qiymətləndirilmir. Və taksonomiya qısa vaxt ərzində iri həcmli mətni öyrənməyə imkan vermir. Bu, səhvdir. Ümumiyyətlə, taksonomiya demişdi ki, vaxtla düşməndir. Niyə görə? Çünki bu sadədən mürəkkəbə bir düzülüşdür və bu da təbii ki, etap-etap zamanla olur. Uzun bir vaxt lazımdır. Buna görə qısa vaxtdan söhbət açıla bilməz. Gəlin, ümumiləşdirək düşüncələrimizi. Düşüncələrimizi ümumiləşdirək gəlin. Deməli, bizim bilik səviyyəmiz əsaslandı hafizəyə. Yəni, mən bildim, tanıdım, yadıma saldım. Bunlar nə oldu? Bilik. Daha sonra 3 səviyyəmiz əsaslandı məntiqi təfəkkürə. Bunlar anlama, tətbiq və təhlildir. Mən anlayanda öyrəndiyimi başa düşdüm, izah elədim, öz sözümlə ifadə eləyə bildim, ümumiləşdirdim. Deməli, mən bunu başa düşmüşəm, beynim hərəkətə gəlib. Daha sonra nə edib? Tətbiq elədi, ondan istifadə elədi. Məsələn, məsələni həll elədim. Sonra gəldi bizdə təhlil, neynədim, hissələrini ayırdım, oxşar, fərqli xüsusiyyətlər təhlil elədim, fərqləndirdim. Daha sonra yeni nəsə məhsul yaratdım, sintez səviyyəm oldu və nəhayət dəyərləndirmə gəldi. Bu zaman da mən neynədim, mövzuya qiymət verdim, öz münasibətimi bildirdim, yekun nəticəyə gəldim. Əslində çox az gəlin dediyimizi nümunələr əsasında sizinlə bölüşüm. Keçən il yanınıza gəlirsə, MİQ imtahanında bir cizgi filminin adı çox çəkildi, Tom Jerry. Gəlin ondan elə nümunə gətirim. Məsələn, deyir ki, şagird Tom Jerry-nin musiqisini eşidən kimi, yəni Tom Jerry cizgi filminin musiqisini eşidən kimi onu tanıdı. Deməli, burada nə oldu? Burada oldu bilik. Çünki o baxıb Tom Jerry-yə nə vaxtsa və onu yadında saxlayıb, indi də yadına saldı. Bəli. Daha sonra Tom Jerry cizgi filminin məzmununu və ya xarakterlərinin haqqında ümumiləşdirib danışır mənə. Bu zaman nə olur? Anlama. Deməli, o bildi ki, pişik necə xarakterə sahibdir, sıçan necə xarakterə sahibdir və onlar haqqında ümumiləşdirdi, mənə danışdı. Deməli, bu anlayıb cizgi filmi. Daha sonra Tom Jerry cizgi filminin xarakterləri ilə bağlı bir tapşırıq vermişəm və o tapşırığı həll eləyirsə, deməli, bu oldu nə? Tətbiq. Tapşırıqda Tom Jerry-dən istifadə elədim. Daha sonra şagird Tom Jerry-dəki xarakterlərin oxşar və fərqli xüsusiyyətlərinə görə ayırır və ya Tom Jerry-nin xarakterlərini fərqləndirir. Bu zaman bu nə olacaq? Təhlil olacaq. Çünki fərqləndirir nədir? Təhlildir. Hissələrə ayırdı. Tomu ayrı təhlil edir, Jerry-ni ayrı təhlil edir. Ondan sonra da onları oxşarlıqları üçün birləşdirir. Daha sonra gəldi bizdən nə? Yaratma. Şagird Tom Jerry cizgi filminə əsasən özünə məxsus bir xarakter yaradır. Nağıl qəhrəmanı və ya cizgi film qəhrəmanı yaradırsa, bu olur nə? Sintez, yəni yaratma. Və nəhayət Tom Jerry cizgi filmini dəyərləndirir və ya bu cizgi filmin müsbət və mənfi tərəflərini bu zaman olur dəyərləndirmə. Məsələn, biz bilirik ki, hər cizgi filminin müsbət və mənfi tərəfləri var və şagird də məsələn bunu təhlil edir ki, Tom Jerry-də hansı müsbət və ya hansı mənfi tərəflər var və ya çox qlobal hal-hazırda son dövrlər adını çəkdiyimiz The Simpsons cizgi filmlərində nələr əks olunub, bunun müsbəti nədir, biz burdan nə öyrənə bilərik, mənfilər nələrdir, bax bunlar qeyd edə bilirsə, artıq deməli ki, həmin cizgi filmi dəyərləndirir, ona münasibət bildirir. Deməli, bilik bərabərdir hafizə, məntiqi təfəkkürə bərabərdir anlama, tətbiq, təhlil, yaradıcı təfəkkür bərabərdir sintez və nəhayət tənqidi təfəkkürümüz bərabərdir nəyə dəyərləndirməyə. Və bunu da qeyd edeyim ki, dəyərləndirmə və tənqidi təfəkkürə aid olanlar bərabərdir sizin metakognitiv biliyiniz. Çünki özünüzdən artıq...
Sonunda bunu da qeyd eləyək ki, bilirsiniz ki, Bloom taksonomiyamız 2001-ci ildə Anderson və Kraslovun taksonomiyası ilə dəyişdi və buradakı fərqlər nələr idi? İsimlər fellərdən əvəz olundu, bilikdirsə bilmək oldu, anlamadırsa anlamaq oldu və bir də son səviyyələr, yəni sintez və dəyərləndirmə səviyyəmiz yerlərini dəyişdi. Buna görə də qarşınıza belə bir sual düşsə, sintez bərabərdir 5, yaratmaq bərabərdir sual. Bu zaman deyirsiniz ki, yaratmaq bərabərdir 6. Çünki sintez Bloom'un taksonomiyasının adıdır, amma yaratmaq Anderson taksonomiyasının adıdır. Buna görə də sintez 5, yaratmaq 6 olur. Və bu da sizin üçün idrak taksonomiyasının səviyyələrinin izahı. Bacardığım qədər anlatmağa çalışdım. Ümid edirəm ki, anlaşılı oldu və bir də testə səhv etməyəcəksiniz. Və hər birinizə indidən bildiyiniz kimi imtahana az qalıb və hər birinizə uğurlar arzu edirəm. Vəziyyətdən asılı olmayaraq daima ruh yüksəkliyinizi qoruyun. Ümid edirəm ki, hər şey yaxşı olacaq və tezliklə elə taksonomiya mövzusu və situasiya testləri haqqında və onların izahı haqqında maraqlı bir videorolik hazırlayacağım. Ümid edirəm ki, bəyənərsiniz. Sağ olun, özünüzü qoruyun, özünüzə yaxşı baxın.